Xırdalan şəhərin tam mərkəzində, Təzə bazara yaxın, prospekt yola 100-150 metr aralı bir məsafədə belə bir satışa 2-dən 3-ə düzəlmə 3 otaqlı evimiz çıxıb. Hər vaxtınız xeyir olsun dostlar. Hal-hazırda evimizin belə bir qonaq otağı var, çəkirəm. Bura evimizin girişidir. Göründüyü kimi belə bir daxil olduqda sağ tərəfdə belə bir şkaf yerləşdirilib. Bura isə belə bir mətbəxi vardır. Mətbəx tam quraşdırılıb. Evdə hal-hazırda yaşayış var. Tam yaşayışlıdır. Bura isə evimizin belə bir yataq otağı mövcuddur. Pəncərədən baxışı bazar tərəfədir. Kuxnadan daxil olduqda düz belə bir yerdə ümumi sanitar qovşağı. Belə isə bura isə hamam hissəsidir. Tam işlək vəziyyətdədir. Bütün aksesuarlar var, quraşdırılıb. Bura isə evimizin üçüncü bir yataq otağıdır. Deməli, bütün otaqlara pəncərə düşür. Sahəsi 87 kvadrat, qiymət start olaraq ev sahibi tərəfindən 137 min manat təyin edilmişdir. Üzr istəyirəm, 136 min manat təyin edilmişdir. Buyurun, kimə maraqlıdır? Profildə nömrəmiz var. Zəng vurun. Real alıcılar üçün ev sahibi tərəfindən cüzi endirim olacaqdır.